1914 bu aralarda ben şehre başlamışım. İlahi tabiyem eşke beni hifzet belalerden. Sana erz eyleyim ya Rab bu yâri nafıalardan. Efsus ki sözün dalı yadımdan sıkıp. 18 el ya vahidin adımın diye. Gözün aydın olsun. 17'si de inşallah konseptimiz 10 yübreynesi de olur Allah'ın kömeliği. İnşallah bir yerde geyik orada. Yaxşı bir şey olmalıdır inşallah. Sağlık olsun, çalışılır. Kafiyemiz de bak olar. Ay cemaat, sırka qarın fevralın 17'si. Orada sözün yaxşısı var, meydanın örmetlisi. Ay cemaat, sırka qarın fevralın 17'si. Orada sözün yaxşısı var, meydanın örmetlisi. 17'si ses salacak bütün Azerbaycan'a. Tridarlarımız gelip eyleşecek yan yana. Her cüre mövzuda orada olmalıdır meyxana. Orada her cüre mövzuda olmalıdır meyxana. Hem de değişmeler olacak özü de ki dehşetlisi. Ay cemaat sirke gelin fevralın 17'si. Orada sözün yakşısı var meydanın örmetlisi. Her şeyli yatım el yağa vahid kimi ustadını. Port bilirik özümüze her yerde çekey adını. Cemaatin gerekti doğruldak etimadını. İndi bizi sen etin atsan mısı şöhretlisi. İndi bizi sen etin atsan mısı şöhretlisi. Ay cemaat sirke gelin fevralın 17'si. Orada sözün yakşısı var meydanın örmetlisi. Ay söz adlı alende nehenk adı değiller mene. Şehri yakın bir cavan ustadı değiller mene. Var ki sebep meyxana celladı değiller mene. Çünkü sözüm mendedir xəncər kimi şiddetlisi. Çünkü sözüm mendedir xəncər kimi şiddetlisi. Ay cemaat sirke gelin fevralın 17'si. Orada sözün yakşısı var meydanın örmetlisi. Kişi budur benimle bir yerde bu hemkarlarım. Məqsədi xalqa xidmət etməkdir sənətkarlarım. Söz istəyib sözdən ötürü gələn xiridarlarım. Hər birini feyziyab eləyər sözün hikmətlisi. Hər birini feyziyab eləyər sözün hikmətlisi. Ay cəmaat sirke gəlin fevralın 17'si. Orada sözün yaxşısı var meydanın örmətlisi. Gör necə vaxtdır ki gedir söhbəti şairlərin. Görsənəcək var necə keyfiyyəti şairlərin. Hər birinin kəlməsidir dövləti şairlərin. Bəlli olar hansıdır ən yoxsulu dövlətlisi. Bəlli olar hansıdır ən yoxsulu dövlətlisi. Ay cəmaat sirke gəlin fevralın 17'si. Orada sözün yaxşısı var meydanın örmətlisi. Biz gərək inşallah yuyaq bir günə xan qanları. Qavur uşaq məhv eləyin zənyağı düşmanları. Torpağı azad eləyər Azəri oğlanları. 50 nəfər olsa mübariz kimi qeyrətlisi. 50 nəfər olsa mübariz kimi qeyrətlisi. Ay cəmaat sirke gəlin fevralın 17'si. Orada sözün yaxşısı var meydanın örmətlisi. Ay cəmaat sirke gəlin fevralın 17'si. Yaxşıdır, yaxşıdır. Yaxşıdır, qalanlı 17'si. Sirkdə davam edəcəyik. Bədahətən deyilən söz düşüvardı meyxana. Bədahətən deyilən söz düşüvardı meyxana. Bizə qədmidən qalıbdı yadigardı meyxana. Bizə qədmidən qalıbdı.